Hamıya salam dostlar, xoş gördük sizləri. Bugünkü növbəti bizim dərsimiz aksiyonların demək 3-cü hissəsi olacaq. Təcrübi hökmlər. Keçən dərsdə biz ilkin prinsiplər, aksiyonun növlərindən olan ilkin prinsiplər, hissi hökmlər haqqında danışdıq. Bugün isə təcrübi hökmlər haqqında danışacaq. Qeyd edək ki, yəqinlər, yəni aksiyonlar 6 hissədən ibarətdir. İlkin prinsiplər, hissi hökmlər, təcrübi hökmlər, mütəvatir hökmlər, intuitiv hökmlər, bəli, fitri hökmlər və ondan sonra başqa. Bəli. Yəni 6 hökmlərdən ibarətdir. Sonda fitri hökmlər olacaq. Qeyd etmək lazım ki, bu 6 dənə hökmlər, aksiyonların hökmləri, belə deyək, ilkin prinsiplər ancaq. İlkin prinsip 6 dənə hökmlərdən birincisi. İlkin prinsip dəlillə ehtiyac yoxdur. Amma keçən biz dedik ki, hissi hökmlərdə yəqin olması üçün dəlillə ehtiyac var. Burada isə bir dənə digərlər də təbii ki, dəlillə ehtiyac olacaq. Digərləri də bir növ ilkin prinsipə söykəndirməliyik. Qalanları, yəni 6 dənə idi ilkin prinsipini çıxmaq şərti ilə, 5 dənəsi əlbəttə ki, birbaşa yəqini deyil, ilkin prinsip vasitəsilə biz bunu gəlib yəqin olmasını isbat edəcəyik. Yəni ilkin prinsipə söykənməlidir ki, bu barədə danışacaq geniş. Təcrübə hökmlər nədən ibarətdir? Təcrübə hökmlər ilk olaraq biz hüzuri və hüsuli elm haqqında danışmalıyıq. Bunları izah eləyək, çünki təcrübə elmlərin bundan əlaqəsi var. Hüzuri və hüsuli elmdən yadınızdadırsa biz dərsin əvvəlində danışmışdıq o barədə və təkrar etməliyik ki, yadımıza düşsün. Çünki bunun təcrübə hökmlər barəsində, yəni təcrübə hökmlərlə əlaqəsi var. Misalla tətbiq eləyək hüzuri və hüsuli elmi. Məsələn, fərz eləyək ki, başımız ağrıyır, gedirik həkimin yanına və həkimizə başımızın ağrısından danışırıq. Və o ağrının surəti, bir növ belə deyək, həkimə hasil olur. Yəni, həkimin zehnində sənin ağrının surəti hasil olur. Sənin ağrıva qarşı elm olur, yəni bilgi olur. Həkimin burada elmi hüsuli sayılacaq. Amma sənin elmin, ağrıya olan elmin təbii ki, hüzuridir. Çünki sən, hüzuri nə idi? Hüzuri budur, yəni birbaşa hiss edirsən, ağrını hiss edirsən. Bir də var ki, həkim, sən həkimə ağrı haqqında danışsan ki, mənim başım ağrıyır, həkim artıq, həkimin baş ağrımayacaq ki, həkim sadəcə o ağrının surətini zehnində canlandıracaq, onun zehninə gələcək. Və yaxud da kimsə gəlib bizə desə ki, əlim yandı, ağrıyır, o əl yanmasını hüzuri olaraq onu birbaşa o ağrını hiss edən odur. Amma o ağrının surəti mənim zehnimdə ki, formalaşır. Mən də bilirəm, mən də ağrı barəsində elmim var. Onun da var, amma onda hüzuri də, hazır da, ağrı, hüzuri yəni hazır. Yəni artıq bir növ belə deyək, o ağrı sənin özündədir. Sən artıq onu hiss eləyirsən. Sənə nəyinsə vasitəsilə hasil olmayıb. Amma o ki, mənə gəlib dedi, onun deməyi ilə mənə o ağrının surəti hasil olur. Özü yox. Çünki özü olsaydı, özü hasil olsaydı, onda mən də gərək ağrımalıydım. Bu da məndə hüzuriyə çevrilməli idi. Və yaxud da belə də deyə bilərik ki, mənim ağrım var başımda, hal-hazırda bu ağrını hiss edirəm. Lakin bir müddətdən sonra bu, məsələn, bir gün keçdi üstündən ağrı zehnimdən getdi. Üzr istəyirəm, ağrı məndən getdi, artıq mən ağrımıram. Amma dünənki ağrıyırdım, o ağrının necəliyi, surəti mənim zehnimdə qalıb. Dünən mənim üçün o ağrı hüzuri idi. Lakin o hüzuri ağrı, o hüzuri elm aradan gedəndən sonra, ona olan, o ağrı olan bilgim hüzuri olaraq aradan gedəndən sonra onun surəti mənim zehnimdə qalacaq. Məsələn, olur, bəzən misal üçün biz deyirik ki, filan vaxtı keçsin, heç gəlməsin. İstəmirəm gəlməyə. Niyə? Çünki filan vaxtı, məsələn, mənim yıxılmışdım, ayağım ağrıydı, çox pis bir ağrı idi, dözə bilmirdim.
O zaman səndə huzuru idi, onu hiss eləyirdin. Amma indi ki, sən filan vaxt deyirsən, artıq onu hiss eləmirsən ki, o sənin zehnində qalıb, onun surəti sənin zehnində qalıb. Və yaxud da bir şey yeyirik. Mən bir şirniyyat yeyirəm, şirniyyatın dadını hiss edirəm, o huzuridir. Amma mən ki, məsələn, bugün gəlib deyirəm ki, bir gün keçib üstündən gəlib deyirəm ki, o şirniyyatdan ola yeyərdim. Kaş o şirniyyatdan biri də ola yeyərdim. Burada artıq onun surəti mənim zehnimdə qalıb. O şeyin özü deyil, surətidir, formasıdır. Bəli. Çünki biz burada ağrını sadəcə olaraq təsəvvür edirik. Yəni, dünənki olan ağrını mən təsəvvür edirəm. Ağrının surəti bizim zehnimizdə mövcud olan zaman bu hüsuli olacaq. Amma ağrının özü mövcud olsa, dünənki ağrını hiss eləsəm, artıq o huzuri olacaq. Bir növ belə deyək, huzuri elm bir şeyin özünün hazır olmasıdır, özü olmasıdır. Huzuri budur ki, ağrının özü səndə olmasıdır. Sənin bilgin ağrının özünə olmasıdır. Amma bir gün üstündən keçdi və yaxud da kimsə baş ağrıdı gəlib mənə dedi, o şeyin özünə mənim elmim yoxdur ki, onun surətin mənim zehnimdə canlanır, surətinə elmim var. Ona görə huzuri elmin və husuli elmin fərqi bundan ibarətdir. Əlbəttə ki, bəzən huzuri elmdə insan çaşa bilir. Qeyd edək ki, husuli elmdə çaşmağı, belə deyək, bir növ aydındır. İnsan husuli elmdə çaşa bilər. Nəyisə səhv oxudu, nəyisə səhv eşitdi, səhv təsəvvürə malik oldu. Bir növ uzaqdan kimsə gəlir, uzaqda da onu görürəm. Onun barəsində mənim bilgim olur ki, filan kəsdir o, məsələn. Gələn Əhməddir. Halbuki Əhməd deyildi, məsələn. O səhv bir bilgi əldə elədim. Mən onu uzaqdan görürəm, deyə elə bildim Əhməddir. Yəni, və yaxud da bir kitab oxuyuram, məsələn, səhv başa düşdüm və yaxud da məsələ qarışdı, səhv zehnimdə qaldı o məsələ, olduğu kimi qalmadı. Yəni, səhv ola bilir. Amma huzur elmdə də səhv ola bilər, amma onu gəlib qeyd edəcəyik. Ona görə də biz lap əvvəldə düzdür deməmişdik, indi yeri gəldi deyək. Elm deyəndə, elm bölünür deyəcək, gəl dedik ki, bölünür təsəvvür və təsdiqə və yaxud da təsəvvür və hökmə, belə də demək olurdu. Anlayış, hökm, müxtəlif ad verdik. Bir də dedik ki, elm bölünür huzuri və hüsuliyə. Hüsulidə səhv olması mümkündür. Məsələn, bəzən cəhli mürəkkəb deyirlər, mürəkkəb cəhl. İnsanda mürəkkəb cəhl olur. Mürəkkəb cəhl yəni nədir? Mən bilmirəm ki, bilirəm. Mən elə bilirəm ki, bilirəm. Bir şey barəsində məlumatım var, amma məlumat səhvdir. Səhv olmasını mən bilmirəm. Mən elə bilirəm ki, o məlumat düzdür. Buna deyirlər, mən bilmirəm ki, bilmirəm. Bu mürəkkəb cəhildir. Buna mürəkkəb cəhil deyirlər. Burada qeyd olunur ki, görəsən mürəkkəb cəhil elmdən sayılır yoxsa yox. Elm deyə bilərik mürəkkəb cəhlə. Çünki biz elmdə, hüsuli elmin tərifində, yəni hüsuli formatda olan elmə nə demişdik? Demişdik ki, bir şeyin huzuru surəti şey indəl aql. Bir şeyin, bir nəsnənin surətinin zehində olmasına deyərlər elm. İndi burada məsələ burasındadır ki, mən bir şey barəsində bilmirəm, əslində bilmirəm, mən elə bilirəm ki, bilirəm. Onun barəsində onun surəti mənim zehnimdədir, zehnimdə canlanıb. İndi səhv canlanıb, səhv formalaşıb, əks olunub zehnimdə, o şeyin özü deyil. Sadəcə mən bilmirəm ki, səhv zehnimdə onu əks elətdirmişəm. İndi məsələ budur ki, bu da elm sayılır, yoxsa yox? Elm olacaq, yoxsa yox? Çünki elm deyəndə iki hissəyə bölünür. Elm və yəqin, eyni şeydir demək olar. Elm və yəqin. Elm deyəndə iki hissəyə bölmüşdük. Bir şey barəsində həqiqətən də sənin məlumatın var, o şey sənin zehnində olduğu kimi əks olunur və yaxud da sənin zehnində əks olunur, amma olduğu kimi deyil. Sən elə bilirsən ki, odur. Cəhli mürəkkəb var burada səndə. Mürəkkəb cahilsən. Bu elmdir, yoxsa yox? Təbii ki, burada indi bəzi dərinliklər var, onun vaxt olsa qeyd edərik və yaxud da heç də belə mühüm bir şey deyil deyə mən onun dərinliyə girməyəcəm. Sadəcə olaraq, qısa olaraq deyəcəm ki, bəli, əslində mürəkkəb cəhlin özü də bir elm sayılır, bir bilgi sayılır. Burada biz deyəndə huzuru surəti şey indəl aql, bir şeyin zehnində, bir şeyin surətinin zehində olması elmdir. Təbii ki, burada gerçəklə, obyektiv aləmlə
aləmlə üst-üstə düşməsi sırf nəzərdə tutulmur. Yəni həqiqətdə obyektiv aləmdə filan şey bu cürdür. Məsələn, ağ rəngdədir, mənim zehnimdə onun surəti mənim zehnimdə ağ olmalıdır. Amma yox, mən səhv başa düşmüşəm, qara zehnimdə qara olaraq onu canlandıramsa, amma həqiqətdə ağdır, bu elm deyil, yox, belə deyil. Bu da elm sayılır. Çünki elm iki hissəyə bölünür. Elm iki hissəyə bölünür. Elm, bəzi elmlər var ki, bir növ belə deyək, bunda biz qeyd etdik, yəqin mənasında qeyd etdik. Elm, xüsusi mənada elm var, ümumi mənada elm var. Yəni, bu demək ki, xüsusi mənada elm budur ki, həqiqətlə, obyektiv aləmlə, gerçəklə üst-üstə düşür. Amma ümumi mənada elm nə idi? Hələ ki, mən belə başa düşürəm, mən belə bilirəm bunu, buna belə bir elmim var. Amma ola bilsin ki, səhərsi gün səhvimi başa düşüm və elmim səhv olsun, ona olan bilgim səhv olsun. Yenə də biz buna nə dedik? Buna dedik ki, elm adlandırdıq axı buna, ümumi mənada elm. Əgər ümumi mənada elm götürsək, bəli, onda mürəkkəb cəhil elm sayılacaq. Çünki mürəkkəb cəhil də belədir. Sən bir şey barəsində məlumatın var, hələ ki sən belə bilirsən, elə bilirsən belədir. Amma səhərsi gün səhvin ortaya çıxa bilər. Və bu cəhətdən də bu olur ümumi elm. Ümumi elm olanda elmdə, ümumi elm də elmdir. Əslində elmin 4 dənə tərifi var. Mən istəmirəm dərinə gedeyim. 2 tərifi budur. Budur ki, bir xüsusi elm ki, onu tərif eləmişik, bir də ümumi elm. Da mən bunun tərifinə girmirəm. Yəni ki, biri gerçəklə üst-üstə düşə bilər və biri düşməyə bilər. Biri ola bilsin ki, səhərsi gün predikat subyektdən ayrılsın. Bu cəhətdən cəhli mürəkkəb cəhl də elm sayılacaq. Amma dediyimiz kimi o elmdən ki, elmin hansı qismindəndir? Ümumi mənada olan elmin qismlərindəndir. Əlbəttə, burada başqa iradlar da var. O iradlar da bundan ibarət ki, necə yəni mürəkkəb cəhl elmdən sayırsın? Axı, mürəkkəb cəhil deyirik, biz cəhalət cahil deyirik. Elm cahilin müqabilindədir. Elm cahilin müqabilindədirsə, necə olur ki, cahil sözü, məsələn, alim və cahil. Alim və cahil deyəndə bir-birinə müqabilində olan sözlərdir. İndi burada cəhil və elm bir-birinin müqabilində olan sözdür. Necə biz burada gəlib deyirik, mürəkkəb cəhil elmdir. Bunun imkan olsa, hələ ki mən istəmirəm, həmçinin istəyirəm ki, biraz düşünəsiniz. Əgər yeri gəlsə, inşallah bunun gələn dəfə, çünki biraz uzun məsələdir, mövzumuzdan xaric oluruq. Bunu imkan olsa, məsləhət olsa, gələn dəfə bunu deyəcəm. Yeri gəlsə, hələ ki istəmirəm biz mövzumuzdan xaric olaq. Sadəcə deyim ki, belə bir iradlar da var. Siz də çalışın, düşünün bunu. Bəli. Ona görə dostlar, burada hüzuri elm və hüsuli elm. Hüsuli elmdə səhv olduğu kimi, mürəkkəb cəhil olduğu kimi məsələn, burada hüzuri elmdə də səhv ola bilər. Deyə bilərsiniz ki, hüzuri elmdə necə səhv ola bilər ki? Yəni, mən ağrıyıram, mən ağrı olduğunu bilmirəm bəyəm və yaxud mən acmışam, bu aclığın olduğunu bilmirəm, aclıq da bundan başqa nə olacaq? Mən burada necə səhv eləyə bilərəm? Burada necə səhv ola bilər? Bəli, qəflət üzündən deyərlər. Bəzən insan hiss eləyir, hüzuri olaraq bir şeyi hiss eləyir, amma qəflətdə olur, ondan xəbəri olmur. Bəzən insan qəflətdə ola bilir. Misal olaraq, məsələn, mən ayağım kəsilib, ayağım ağrıyır və mən onu hiss eləyirəm. Əslində o ağrı var. Ağrı indi olduğu kimi evə də gedəndə, indi də o ağrı var, yenə var, həmin ağrıdır. Sadəcə indi başım başqa şeylərə qarışıb. Diqqətim başqa yerə yönəlib deyə mən ağrını diqqət eləmirəm. Evə çatanda artıq diqqətim özümdə olanda görürəm ki, mənim səmdimə ayağım ağrıyırmış. Qanayıb, kəsilib, ayağım ağrıyırmış. Yəni bəzən insan hüzuri elmdə, qəflətdə düşə bilir və bəzən səhvə də səhv də edə bilir. Səhv yəni necə? Mümkün ki, məsələn, insan o qədər, misal olaraq deyək, o qədər susuzdur ki, insan, adam oruç tutur, misal olaraq. O qədər susuzdur və yaxud da o qədər acdır, məsələn, aclıq ona təsir edir. O qədər azdır ki, o gəlib deyir ki, mən dəhşət susuzlanmışam. Əslində o susuzlanmayıb, o acıb. Yəni, acımaq var onda, aclıq var. Sadəcə olaraq o təsir, aclıq ona o qədər təsir edib ki, o özündə deyil, bir növ qəflətə düşür. Və yaxud da əksinə, məsələn, susuzdur, deyir, mən acmışam. Evə çatır, deyir ki, mən acmışam, yemək verin. Amma sonradan ayılır ki, mən
acmamışam, mən susuzlamışam. Gör susuzluq mənə necə təsir edib ki, mən bunları səhv salıram, yerini səhv salıram. Və yaxud da misal olaraq kimsə məsələn müayinə olunur və yaxud da həkimdədir misal olaraq, narkozdan oyanır. Narkozdan bunu oyadırlar. Narkozdan oyananda ağrı ona o qədər təsir eləyir ki, deyir ki, mən susuzlamışam. Yəni, müxtəlif ola bilər. Mən istəmirəm bu zadında vaxtınızı çoxalım. Bu şeylərdə insan qəflətdə olanda bir hüzuri hiss insana təsir edəndə, çox təsir edəndə insan o hüzuri hissi səhv sala bilir. Mümkün ki, səhv salsın. Necə dediyimiz kimi, cərrahi əməliyyatında olduğu kimi o qədər təsir eləyir ki, deyir, mən susuzlamışam, halbuki sən susuzlanmamısan əslində. O ağrı sənə elə o qədər təsir edib ki, elə bilirsən ki, susuzlanmısan. Bu da belə. Yəni, hüzuri elmdə də səhv ola bilir, hüsuli elmdə də səhv ola bilir. Əlbəttə, indi nisbətən hüsuli elmdə daha çox səhv ola bilir, nəinki hüzuri elmdə. Bu, nisbətən ola bilir. Yəni, belə nisbət, əgər biz bunları bir-birinə nisbət verirsək, hüsuli elmdə daha çox olur. İndi gəldik təcrübə məsələsinə. Təcrübə həmin müşahidələrdir. Yəni, təcrübə nədir? Təcrübə hüsuli elmdən də ola bilir, hüzuri elmdən də ola bilir. Təcrübə daha çox əsasən hüsuli elmdən olur. Biz nəyisə təcrübə edirik, təcrübədən keçiririk. Yəni, bu təcrübədən keçiririk və zehnimizdə onun surəti hazır olur. Təcrübə deyəndə həmin o müşahidələr nəzərdə tutur ki, bundan əvvəl hissi hökmlər, müşahidələr danışdıq. Elə həmin eyni şeydir. Eyni şeydir. Müşahidə, təcrübə eyni şeydir. Yəni, burada da gözlə görüb nəyisə müşahidə edirsən, təcrübədə də gözlə görüb nəyisə müşahidə edirsən və yaxud da hiss edirsən. Bəs yaxşı, onda fərqi nədir? Biz bunu niyə keçirik? Fərqi var. Fərqi də bundan ibarətdir ki, təcrübədə, üzr istəyirəm, müşahidədə bir dəfə olur. İnsan bir dəfə hiss edir. Amma təcrübədə dəfələrlə təkrarlanır. Müşahidə dəfələrlə təkrarlanır. Həmin dəmir misalı, dəmir filan odun istiliyində genişlənir. Bu bir dəfə olmur. Sonra 2 dəfə təcrübə edirsən, 3 dəfə təcrübə edirsən, görürsən, 4 dəfə, 5 dəfə. Yəni, bir şeyi nə qədər təcrübə edirsən, bir şeyi nə qədər daha doğrusu müşahidə edirsən. Təcrübə budur. Bir şeyi nə qədər müşahidə etmək deməkdir. Və həmin şeyləri təcrübə edəndə təkrarçılıq olur və həmin o şeyləri müşahidə etməklə, müşahidə edəndə, təkrar oranda, yəni artıq təcrübəyə çevriləndə fərqli zamanda, fərqli məkanda, fərqli şərtlər vasitəsilə bir şeyi müşahidə edirsən. Mən fərqli zamanda görürəm ki, filan, məsələn, dəmir filan istilikdə, odun filan istiliyində odda genişlənir. Sonra başqa zamanda da görürəm yenə dəmir genişləndir. Sonra başqa şərtlər əsasında burada hansısa bir şərtlər var idi. Bu şərtlər dəyişdiyini başqa şərtlərdən mən müşahidə edirəm, görürəm ki, yenə od burada od vasitəsilə dəmir genişlənir və yaxud da başqa məkanlarda, yəni fərqli məkan, fərqli zamanlarda bu ola bilir. Və burada biz təcrübədən fərqli zaman, fərqli məkan, fərqli şərtlərlə bunları müşahidə edəndə, hiss üzvlərindən görəndə, bunları müşahidə edəndə biz ümumi bir nəticə əldə edirik. Təcrübə də budur. Ümumi bir nəticə əldə etmək. Məsələn, mən ümumi nəticə əldə edirəm. O da budur ki, demək, dəmir məsələn odda genişlənir və yaxud da elə məsələn od misalını deyək, müşahidədə odu misal vurduq. Görürəm ki, əlimi vururam, o da istidir. Bir dəfə vurdum müşahidədə. Amma təcrübə formasında çox olsa, bir başqa məkan, başqa zamanlarda mən başqa şərtlər əsasında əlimi nə qədər oda vurdum, gördüm istidir, hamısı isti olur və bir nəticə gəlib çatıram. Deyirəm ki, demək, ümumi bir nəticə gəlirəm təcrübə vasitəsilə. Deyirəm ki, demək, bütün od istidir. Çünki mən fərqli zaman, fərqli şərtlər, fərqli məkanlarda müşahidə etdim və dedim və bir ümumi nəticə gəlib çatıram ki, bütün od istidir. Amma müşahidənin özündə elə deyil, müşahidədə bir dəfə olur. Təcrübə etsən, bir dəfə bu təkrarlana bilir.
Ona görə təcrübənin nəticəsi ümumi hesab olunur. Təcrübədən əldə olunan nəticə ümumidir. Amma müşahidələrin nəticəsi isə xüsusi olur. Bir şey barəsində biz nəticə əldə edirik. Mən bir şey müşahidə edib onun barəsində bir nəticə əldə etmək istəyirəm. Lakin dediyimiz təcrübədə isə ümumi biz hər şey, məsələn, odur, dəmiri biz müşahidə edirik və ümumi bir nəticə əldə edirik ki, dəmir odda genişlənir. Ona görə fərq budur. Təcrübənin nəticəsi ümumidir, amma müşahidələrin nəticəsi xüsusidir. Burada bir məsələni qeyd etmək lazımdır ki, dostlar, burada iki sillogizm olmalıdır təcrübədə. Təcrübə məsələsində iki sillogizm olmalıdır. İki sillogizm qurulmalıdır. Orta terminli sillogizm və istisnai. Təbii ki, necə? Gizli. Yəni, biz təcrübə ilə ümumi bir nəticə əldə edəndə sillogizm qrup nəticə əldə edəndə əslində onların içərisində orta terminli və istisnai sillogizm təhlil olunur içərisində. Gizlinin onu təhlil edirik. Mən bunu müşahidə edirəm, bunu müşahidə edirəm, bu dəmir, o dəmir, o dəmir, fərqli məkan, fərqli zamanda müşahidə edirəm və ümumi bir nəticə əldə edəndə əslində mən orada gizlin olaraq bir istisnai sillogizmdən istifadə edirdim, bir də nə? Orta terminli sillogizmdən istifadə edirdim. İndi bunlar aydın olacaq. Elə dediyimiz o dəmir misalı kimi, dəmir misalı vasitəsindən. Və növbəti bir məsələ bundan ibarətdir ki, induksiya. Təcrübə necə əldə olunur? Induksiya. Deduktiv yolla əldə olunmur ki, induktiv əqli nəticələr əldə edildikdə, keçən dərslərdə də onu demişdik. Müşahidə etməklə, induksiya etməklə, istiqra, təcrübədən bir keçirməklə ümumi bir nəticə əldə edirik. Amma deduksiya dedik, əksinədir, ümumidən xüsusi bir nəticə əldə edirik. Və induksiya çox vaxt naqis induksiya ola bilir. Çox vaxt təcrübələrdə induksiya naqis olur. Yəni, naqis induksiyadan istifadə olunur. Tam induksiyadan yox. İstər bu, belə deyək, təbiət elmlərdə olsun, məsələn, tibb elmində, məsələn, kimya və s. elmlərdə tutaq ki, hamısında orada bir nəticə əldə edəndə, elmi bir nəticə əldə edəndə, elmi bir fərziyyə ortaya qoyanda, onu necə isbat edirik? Onun isbatı həmin naqis induksiya vasitəsilə isbat olunur ki, qərbdə də bu əqli nəticələrdən istifadə olunur və qərb daha çox bunu qəbul edir ki, deduksiya artıq bəşər üçün keçərli deyil. Bəşər induksiya vasitəsi, induksiya əqli nəticə vasitəsi ilə elmi bir nailiyyətlər əldə edir, elmi bir nəticə əldə edir. Deduksiya keçərli deyil. Deduksiya bir növ belə deyil, yəni praktiki deyil, belə deyirlər. Və ona görə də gəlib bu növbəti məsələdə deyəcəm. Qərb ona görə deyir ki, məsələn, Allahı isbat etmək, Peyğəmbər isbat etmək, Allahı məsələn isbat etmək. Siz Allahı isbat edəndə deduktiv dəlillərlə isbat edirsiniz, ümumidən xüsusi gəlib isbat edirsiniz. Amma artıq bu keçərli deyil, bu bəşər üçün keçərli deyil. Bəşər artıq induktiv əqli nəticələrdən istifadə edir. O daha çox insanı yəqinə çatdırır. İnsan təcrübə vasitəsilə təcrübələr eləyir, gəlir ümumi bir nəticə əldə edir. Yəni, əqli nəticə əldə edir. Bu keçərli deyil. Bunda, təbii ki, Muhammed Baqir Sədrin də yaxşı cavabı var. Bunu gələcək dərsdə, yəni deyəcək vaxtımız olsa, ya da gələn dərsdə deyəcək. Bəli, xülasə əsas budur ki, induksiya çox vaxt naqis olan induksiyadan istifadə olunur. Tam induksiyadan istifadə olunur. Niyə? Məsələn, tibbdə bir elmi nəticə əldə etmək üçün sən deyirsən, təcrübədən keçirirsən və yaxud da hər hansı bir şeyi fərq eləmir, təcrübədən keçirmək üçün sən o təcrübədən həmin şeyə aid elmi bir nəticə əldə etmək üçün bütün hər bir şeyi təcrübədən keçirmirsən ki. Çünki gələcəkdə mümkündür ki, onun predmeti artsın. Misal olaraq dəmir məsələsi, ən məşhur misalımız. Dəmir misalı. Sən dəmirin lap elə hamısını gəl burada təcrübədən keçir və deyək ki, dəmir odda genişlənir. Vəssalam, hamısını mən təcrübədən keçdim. Bu doğrudan da belədir. Xeyr, gələcəkdə də dəmir ola biləcək. Yeni dəmir gələcək, yeni dəmir məsələn ortaya çıxacaq. Bəs o necə? Yəni sən gərək ömür boyu dəmirləri hamısını təcrübədən keçirəsən.
və nə qədər ki bütün dəmir sonlanmadı, təcrübədən keçmədən deyənməzsən axı dəmir odda qaynayır, üzr istəyirəm, odda genişlənir. Yəni bunu deyə bilməzsən. Ona görə də burada qeyd olunur ki, induksiya çox vaxt, əksər vaxt induksiya naqis olur. Yəni necə naqis olur? Naqis induksiyadan istifadə olunur. Praktikada naqis induksiyadan istifadə olunur. Tam induksiyadan bu praktik bir şey deyil. Bir növ belə deyə real deyil. Yəni reallığı yoxdur bunun. İstisnai sillogizmdə isə gəldikdə, istisnai sillogizm burada biz dedik ki, bu təcrübə hökmlərdə istisnai sillogizm, orta terminli sillogizm və istisnai sillogizmdən istifadə olunur. Biz bu dedik ki, xülasə bunu qeyd edək ki, praktikada təcrübə hökmlərdə induksiyadan istifadə olunur, amma naqis induksiyadan istifadə olunur. Naqisində tərifini dedik, daha bildik bunu. Bəs yaxşı, istisnai sillogizm, onun içərisində istisnai sillogizm olur, təcrübə hökmlərinin içərisində istisnai sillogizm olur. Nə deməkdir? Bunu indi qeyd edək. Burada mən istərdim Aristotellə Məhəmməd Baqir Sədrin fikirlərini deyim. Çünki əvvəl də demişdik deyəcəyik, hələ də deyəcəyik, hələ də amma başqa dərslərdə, mütəvatir dərsində deyəcəyik. Məhəmməd Baqir Sədrlə Aristotelin arasında bu barədə münaqişə var ki, Məhəmməd Baqir Sədr Aristotelin fikrini qəbul etməyib və yeni bir metod deyək. Demək olar ki, bəli, yeni metod kimi demək olar. Yeni bir nailiyyətlər əldə elədi. Necə deyim, yeni bir şey ortaya qoydu. Aristotel qeyd edir ki, təsadüfi daimi olmur. Əlaqə, səbəb yoxdur. Bunlar hamısını deyəcəm nədir? Səbəb məlum deyil. Nə deməkdir bu? Aristotel qeyd edir ki, təcrübə məsələsində təcrübə hökmlər insanın yəqinə çatdıra bilir. İnsan onunla yəqinə, hətta naqis induksiyadan olsa insan yəqinə çata biləcək. Daha doğrusu naqis induksiya olsa yox. Aristotel bunu gəlir əqlin hökmünə bağlayır. Üzr istəyirəm, burada səhv anlaşılmasın. Naqis induksiya söykəndirmir. Aristotel bunu sanki deduksiya kimi qəbul edir. Gəlir bunu deyir ki, bir təcrübə eləyəndə, biz nəyisə təcrübə eləyirik və ümumi əqli nəticə gələndə, burada naqis induksiya yox. Burada demək olar ki, deduksiya var. Necə? Ümumiyyətlə, dəmir odda genişləndi. Sonra o dəmir odda genişləndi. Bu dəmir, sən bunları neçə dənəsin və çoxsun, əksərin sən təcrübədən keçirmirsən. Bəli. Və təcrübədən keçirəndə genişlənir dəmir? Bəli, genişlənir. Aha. Və Aristotel qeyd edir ki, təsadüf heç bir zaman çoxluq ola bilməz. Yəni, təsadüf çoxluğa bağlı deyil və təsadüf daimi ola bilməz. Amma sən baxsan ki, burada çoxluq bunu təşkil edir ki, dəmirlər odda genişlənir və bu daim belədir. Daim nə vaxt biz bunu təcrübədən keçiririk, görürük ki, odda demək dəmir genişlənir. Yəni bir növ burada başqa bir səbəb var. Odun genişlənmənin səbəbi, od ki dəmir odda genişlənir. Onun səbəbi olmasa daimlik və çoxluq olmaz. Necə yəni? Bunun bir səbəbi yoxdur. Dəmirin odda genişlənməsinin heç bir səbəbi yoxdur deyirsən və səbəb tapmamısan. Bu heç vaxt mümkün deyil. Əgər dəmirin odda genişlənməsi ona səbəb od deyilsə, odu burada səbəb götürmürsənsə, onda daimi heç vaxt ola bilməz. Və yaxud da çoxluq təşkil ola bilməz. Yəni, burada çoxluq bunu təşkil etməz ki, dəmir qaynasın. Niyə? Çünki burada səbəb yoxdur. Səbəbsiz bir yerə necə qaynasın? Necə qaynayıb genişlənsin dəmir? Yəni, səbəb olmadan daimilik də və həmçində çoxluq da mümkün deyil. Bir şey o zaman daimi ola bilər və o zaman eyni anda çoxluq, yəni eyni anda, eyni formanı bir növ elə deyək, eyni formada
çox ola bilər ki, onun bir səbəbi olsun. Əgər dəmirin odda genişlənməsinin heç bir səbəbi yoxdursa, onda necə bu gəlib daim ola bilər? Onda necə gəlib bu çoxluq təşkil edə bilər həmişə daim və görürük ki, əksər vaxtda genişlənir dəmir odda. Amma biz burada daimilik görürük. Bunu necə çıxardır? Aristotel deyir, burada heç bir induksiya falan ehtiyac yoxdur. Sən induksiya, naqis induksiya ilə gəlib çatdın. Induksiya falan ehtiyac, burada induksiya yoxdur. Burada nə deyir? Burada deduksiya var. O deduksiya nədir? Deduksiya dedik ki, ümumi bir əqli hökm olmalıdır ki, isbat edə bilərsən. Ümumi əql vasitəsini, yəni ümumidən xüsusiyə gəlməlidir. Sən buradan artıq ümumidən xüsusiyə gəlirsən, bir təcrübə edirsən, ümumidən xüsusiyə gəlirsən. Əslində necə? Burada ağıl gəlir bunu deyir. Ağıl deyir ki, təsadüf çox və daimi ola bilməz. Bunu bizim ağlımız qəbul edir ki, bir şey eyni formada olması, əgər eyni formadadırsa, daim eyni formadadırsa və eyni forması çoxluq təşkil edirsə, yəni həmişə çox vaxt eyni formada olursa, ağıl deyir ki, və buna gəlib biz təsadüf deyiriksə, ağıl deyir ki, bu heç vaxt təsadüfü ola bilməz. Mümkün deyil təsadüfü olsun. Ağıl bunu inkar eləyir. Təsadüfi daim deyil, daimi olmur, təsadüfi çoxluq olmur. Bunu Aristotel sanki paradoks kimi gətirib necə deyim, izah edir. Bu paradoks kimidir. Necə deyirsən ki, paradoks qeyri-mümkündür. Əqli cəhətdən sən bunu qəbul edirsən, paradoks qeyri-mümkündür və heç bir əsaslandırmaya ehtiyac yoxdur. Bu gün kimi insana aydındır ki, paradoks qeyri-mümkündür. Bəli. Deyir, elə bu da onun kimidir də. Ağıl ki, gəlib deyir ki, təsadüfi daimi ola bilməz və eyni şeydə çoxluq təşkil oluna bilməz. Bu da elə paradoks kimidir. Paradoks kimi necə bizim üçün gün kimi aydındır, bu da bizim üçün gün kimi aydındır. Aristotel gəlir bunu belə deyir. Ona görə deyir ki, burada əslində deduksiya olur. Buna görə də bu ilkin prinsiplərdən sayılır. Necə ki, paradoks ilkin prinsiplərdən sayıldı, ağlın da bunu gəlib deməsi ilkin prinsiplərdən hesab olunur. Ağıl, bəli, ağıl, dəlil, tələb, üzr istəyirəm, bəli. Ağıl nə edir? Ağıl burada gəlir, paradoksda dəlil tələb etmədik, yəni dəlil əsaslandırmadığımız kimi burada da gəlib əsaslandırmağa ehtiyac yoxdur. Ağıl burada artıq özü bir növ bizim üçün gəlib bunu təyin edir. Ağıl artıq burada bir növ bunu bizim üçün isbat eləyir. Bu qəziyyəni ağıl qəbul edir artıq. Ağıl bu qəziyyəni qəbul edir ki, burada bir şey artıq ağıl qəbul edirsə, induksiya falan ehtiyac yoxdur. Bu elə deduksiya kimidir, bu paradoks kimidir və burada biz ağılla bunu qəbul etdik. Bizə də aydın olur ki, demək biz rahatçılıqla deyə bilərək ki, dəmir odun falan istiliyində genişlənir. Nə əsasən? Çünki baxırıq ki, hamısı genişlənir. Hamısı genişlənir deyə baxdın və çoxluğa görə bunu dedin. Xeyr, çoxluğa görə yox. Ağıl deyir ki, çoxluq, daimlik demək təsadüfi də qeyri-mümkün. Bu təsadüfən ola bilməz. Ona görə burada belə bir Aristotel belə qiyas, Aristotel burada belə bir sillogizm ortaya qoyur. O sillogizm də bundan ibarətdir. Demək, bu təsir, məsələn, odun təsiri, odun dəmirə təsiri. Deyir, bu təsir səbəbin nəticəsidir. Yəni, bu təsir səbəbin nəticəsi deyəndə nə? Yəni, burada ərimək, genişlənmək, dəmir genişlənir. Bu təsirdir. Bax, bu nəyin təsirdir? Bu genişlənməyin nədən təsir aldı bu genişlənmək? Təbii ki, deyir ki, bu təsir ki var, bu səbəbin nəticəsidir. Yəni, odun, dəmirin genişlənməsi nəticədir, səbəbi isə nədir? Oddur. Sonra ikinci böyük müqəddimədə deyir ki, bütün nəticə artıq burada dediyimiz kimi deduksiya ilə gətirir. Gördünüz? Deduksiya ilə burada gəlib Aristotel sübut edir ki, burada deduksiya var, induksiya yox. Çünki artıq həmişə dediyimiz kimi böyük müqəddimədə ümumi gətirməliyik. Ümumi əqli qəbul olunan əqli nəticə gətirməliyik. İndi gətirir, ona isbat edir. Deyir, bütün nəticə
səbəbinə qarşı çıxa bilməz, səbəbinə zid ola bilməz. Bütün nəticə səbəbinə zid ola bilməz. Aha, deməli, əgər bunun genişlənməsini, bu nəticə odun nəticəsidirsə, heç vaxt gəlib, məsələn, od olsun, amma dəmir əriməsin. Dəmir əriməsin, belə ola bilməz. Nəticəsidir. Odun nəticəsi dəmirin əriməsi, dəmirin genişlənməsidir. Gəlib ona qarşı çıxa bilməz. Nəyə görə bunu deyirik? Çünki bütün nəticə səbəbinə zid ola bilməz, səbəbinə qarşı çıxa bilməz. Ümumi bir əqli hökm gətirik. Deməli, bununla da nəticə alırıq ki, bu təsir, yəni dəmirin genişlənməsi öz səbəbinə qarşı demək çıxa bilməz. Bunu da qeyd etdik. Ona görə Aristotel gəlib burada deyir ki, əslində burada deduksiya var. İnsan deduktiv əqli nəticəsinə gəlib bunu ortaya çıxardı, yəqinət çatır. Nəinki induksiya var əqli. Təcrübələr də, məsələn, təcrübə məsələdə insan gəlir, neynir? Təcrübə məsələdə insan deduktiv əqli nəticə ilə gəlib çatır. Yəni, onu gətirib deduksiyaya söykəndirir, ümumi bir əqli hökmə söykəndirir. Əlbəttə ki, gələn dərsdə qeyd edəcək ki, Muhammed Baqir Sədr tamamilə bunun əksini deyir. Muhammed Baqir Sədr Aristotelin dediklərini qəbul etmir. Amma orada bəzi iradlar ola bilər ki, Muhammed Baqir Sədr qəbul etmirsə, onda Allahın varlığı ki, biz deduktiv əqli nəticə ilə, əqli dəlillərlə isbat etdik, onda o sual altına gedəcək. Dinməsəm sual altına gedir. Allahın varlığı sual altına gedir. Əgər deduktiv qəbul eləməsə, onda necə olacaq? Onda Muhammed Baqir Sədr bir növ qərblə ayaqlaşır, başqa bir yol ortaya qoyur. Onda gələn dərsdə izah edəcəyik. Sağ olun dostlar, salamat qalın. Vəlhamdülillah Rabbil alamin.